Başlayalım ben. Hürmetli doktorlarımız, her birinizi salamlayırım. Bugünkü webinarımızda sizleri görmək xoşdur. Ümid edirəm ki, çox gözəl bir saat keçirəcəyik. Yeni məlumatlarla məlumatlanacaq. Bu arada qarşıdan gələn Zəfər Bayramı münasibətilə hər birimizi təbrik edirəm. Və bugünkü mövzumuz dislipidemiyalara endokrinoloji aspektdən yanaşma mövzusuna həsr olunubdur. Mövzumuzu bizə həkim endokrinoloq, Türkiyə Avropa Endokrinoloji Cəmiyyətinin həqiqi üzvü, Baku Medical Plaza şöbəsinin endokrinologiya şöbəsinin müdürü Doktor Hidayət Məmmədzadə webinarımız haqqında məlumat verəcək. Mövzumuz yenə təkrar edirəm, dislipidemiyalara endokrinoloji aspektdən yanaşma mövzusudur. Egiz şirkəti olaraq hər birinizi bir daha təbrik edirəm Zəfər Bayramı münasibətilə və hər birinizi təkrar salamlayıram və sözü verirəm Hidayət doktora. Amma onu da xəbərdar etmək istəyirəm ki, səslər hər kəsdə bağlıdır. Kimin nə sualı olsa əl işarəsini qaldırar ki, sonda biz həmin şəxsin səsini açarıq sualını eşitməyimiz üçün və yaxud da ki, chat bölməsinin suallarınızı rahatlıqla yaza bilərsiniz. Sonda mən doktora hər birini səsləndirəcəm. Buyurun doktor, başlaya bilərsiniz. Salam verirəm hər birinizi. Çox sağ olun. Əziz həmkarlar, əziz kollegalar, hər birinizə xoş gördük. Çox təşəkkür edirəm Egis şirkətinə. Onlar bizi bir araya gətirdiklərinə və bu aktual mövzuya önəm verdikləri üçün Ülviyə xanımın sözünə dəstək olaraq xalqımız üçün çox əhəmiyyətli, önəmli olan bu günləri, qələbə qoxulu illəri, zəfər bayramımızı, hamımızın qarşıdan gələn bayramımızı çox-çox təbrik edirəm. Allah şəhidlərimizə rəhmət eləsin. Yenə bu saatda, iş saatinin sonunda yığıldığınız üçün hər birinizə təşəkkür edirəm. Mənim mövzum dislipidemiyalara endokrinoloji aspektdən yanaşma olacaqdır. Bir endokrinçi olaraq dislipidemiyalar endokrinologiyanın hansı tərəfində durur? Biz nələrə diqqət ayırmalıyıq? Endokrinçi olaraq nələri bilməliyik? İndi bir endokrinologun dislipidemiyası üçün bilməsi gərəkən vacib müalicə alqoritmləri haqqında məlumat verəcəm sizə. Təbii ki, EGİ şirkətindən çox təşəkkürlərimizi bildiririk. Macaristanın çox önəmli brend şirkətinin birinin Azərbaycanda olması və çox keyfiyyətli preparatları həkimlərə təqdim etməsi bizim üçün çox qürurlu bir şeydir. Bunun üçün yenə də şirkətin bütün əməkdaşlarına və zəhməti keçənlərə təşəkkürlərimi bildirmək istəyirəm. Mən proqramı hazırlayarkən Türkiyə Endokrin Metabolizm Dərnəyinin obeziti, dislipidemiya və hipertoniya çalışma qrupunun protokollarına, digər məlumatlarına istifadə etdim təbii ki, daha çox istinad etdim. Bu protokollar çox gözəl rəhbərlikdir və hər bir həkimimizə bu mövzularda uyğun bu rəhbərlikləri oxumağı tövsiyə edirəm. Əziz həmkarlar, endokrinologiya bütün təbabətlə əlaqədardır. Yəni biz bir endokrinçi olaraq demək olar ki, ensiklopedik terapevtik bir bilgiyə malik olmamız lazımdır. Çünki endokrinologiyanın əhatə etdiyi sahələr terapiya ilə iç-içədir, kardiologiya ilə iç-içədir və digər terapiya, yəni digər bölmələri ilə. Ara-ara biz dislipidemiya mövzusuna toxunub, pandemiyadan öncəki dövrdə birinci lipid simpozium belə keçirmişdik. İnşallah davamlı olacaqdır bizim tədbirlərimiz. Yəni, hər zaman endokrinoloq olaraq biz diabet, tiroid, hipofiz, adrenal xəstəliklər kimi lipidologiyana, lipid ünvanında xəstəliklərinə də önəm verməliyik. Endokrinologiyanın xüsusi xidmət sahələrindən biri olan dislipidemiyalar hər zaman piylənmə, hipertenziya ilə bərabər öyrənilməkdədir. Çünki bunlar mübadilə xəstəliklərinin önəmli atributlarıdır. Bildiyiniz kimi, arterial hipertenziya, tip 2 diyabet və piylənmə və ölümcül ittifaqdır. Bu xəstəliklər izolə olmur. Çox zaman bir diabet xəstəsində yanaşı hipertenziya, piylənmə və lipid mübadilə pozunluqlarını da görməkdəyik. Bildiyiniz üzərə, hər 3 diabetdən azında, azı ikisində arterial hipertenziya var. Hər tip 2 diabet xəstəsinin ikisinin birində piylənmə xəstəliyi var. Hər 5 arterial hipertenziya xəstəsinin biri diabetdir. Hər 3 hipertenziya xəstəsinin birində piylənmə var. Planetin təxminən 2 milyarddan artıq əhalisində hipertenziya var. Hazırda 641 milyon əhali piylənmədən əziyyət çəkir. Bunlar çox qorxunc rəqəmlərdir və artan statistika getdikcə irəli zamanlarda bunun daha da artacağını göstərəcəkdir. Bizim gördüyümüz bir piylənmə xəstəsi və diabet xəstəsi avtomatik olaraq dislipidemiya xəstəsidir. Bunlar bir-birinə çox bağlı xəstəliklərdir, izolə olmur. Ona görə metabolik parametrlərin bütün zəncirini bizim müalicə etməniz lazımdır. Düşünün ki, bir diabet xəstəsinə sadəcə qlikemik kontrolla nəticə əldə edə bilərikmi? Əslə. Bu xəstənin lipid problemləri həll olunmazsa, piylənməsinə yönəlik müalicələr aparılmazsa,
Bu xəstənin hipertenziyasının kontrolü aparılmazsa, bu xəstədə fəsadlar qaçınılmaz olacaqdır. Bunları başqa bir deyimlə diabetin dostları adlandırılır. Hipertenziya, pilyəmə və dislipidemiya diabetin dostlarıdır. Çox xoşuma gələn bir deyimdir, ona görə bunu sizə paylaşdım. Bu dostların hansı önəmli soruşarsınızsa, hər üçü. Yəni diabet olan bir xəstədə həm hipertenziya və həm pilyəmə, həm dislipidemi eyni dərəcədə aktualdır bizim üçün və biz mübarizənin bütün parametrlərini toxunmamız lazımdır. Təbii ki, ayrılmaz dostlardan biri olan, diabetin sadiq dostlarının dislipidemiyaları daha çox açmağa çalışacağıq bugünkü mühazirəmizdə. Ateroskleroz. Bildiyimiz gibi kardiyovaskular ölümler, əsas səbəb olan ateroskleroz ve kardiyovaskular xəstəliklər müasir dünyada erken ölümlerin en əsas səbəbidir. Yəni bütün ölümler içerisinde en önemlisi kardiyovaskular ölümlerdir. Ateroskleroz xəstəliklərin riskini artıran bir çox səbəblər vardır. Sigaret çəkmə, pillənmə kimi qarşıdan alınabiləcək risk faktorlarından biri de dislipidemiyalardır. Dislipidemiyalar ateroskleroz patogenezində temel faktordur. Onun için biz bunu öyrənirik. Dislipidemiyalar asimptomatik, ciddi bir şikayet vermez. Xəstənin lipid mübadiləsinin problemi olar, amma biz xəstənin, belə deyim, görmərik xəstənin hər hansı bir ağrı ilə yaxud da bir şikayet ilə gəlsin. Amma bəzən çox ciddi, xüsusən familiya dislipidemiyalarda ara sıra poliklinikaya gələn, qəbullara gələn xəstələrdə inanıram ki, həmkarlarım bu cür xəstələri görmüşlər. Xəstənin göz qapaqlarında olan, aşağı və alt göz qapaqlarında olan ksantilazmalar, ksantomalar çox zaman diqqətini çəkdirir. Bunlar bəzən cizi gediş dislipidemiyaların simptomları olabilir. Bəzən xəstənin ciddi, xüsusən qadınlar estetik düşük olduqları üçün, estetik baxımdan bu kosmetik problem yaratacağı üçün həkim estetik cərrahları, dermatologları gəzməkdə olurlar. Amma yaxşılar ki, hər hansı bir ixtisas sahibi olan həkimimiz bu problemi görürsə, bu xəstənin bir lipid profiline baxmağı tövsiyə etsin. Çünki ileri zamanda bu xəstələr kardiyovaskular risk baxımından risk daşıyırlar. Nahaq yerə deyilməyək, gözlər qəlbin aynasıdır. Baxın, xəstələrdə arcus retinalis, lipemiya təbəqələrini çox vaxt bəzən göz həkimləri görürlər, baxırlar. Əslində qalsa bu cür xəstələrə mütləq şəkildə mübadilə xəstəliklə məşğul olan həkimlərə, bizlərə, endokrinoloqlara göndərmələri lazımdır. Çünki gözün ətrafının sarımtıl həlqələr, hətta göz qapağı bir-birinə yapışma dərəcəsinin səbəb olacaq. Pis sirkulyasiyasının artana orada bir sistemi immun vəzləri var. Dislipidemiyalar da onların fəaliyyəti artırır və xəstədə belə bir arcus retinalis deyilən təbəqə əmələ gəlir. Xəstənin bildurunun ətrafında göz qapaqları arasında bu cür pis cisimçikləri görməkdəyik. Və bu xəstəni əgər biz göz dibinə baxası olsa, orada lipema retinalis deyilən, həmin o orada görünən fokuslanan sarı nöqtələri görürsünüz. Xəstənin gözünün arxa hissəsində, retina qatında pi toxumunun toplanmasına bağlı olacaq lipema retinalis deyilən təbəlli təbəqəni görməkdəyik. Bunun görülməsi təbii ki, əgər orada varsa, bu xəstənin damarları da prematur ateroskleroz səbəbindən kirəcləyəcəkdir və bu xəstə irəli zamanlarda, gənc yaşlarda kardiyovaskular risklərdən həyatını itirə bilər. Ona görə bu cür xəstələri hər zaman diqqətimizdə saxlamamız lazımdır. Gözlərdən başqa bu xəstələrin oynaqlarında da problem olur. Yəni bu həmin gördüyünüz ksantomlar, bu xüsusi ksantomlar bu xəstənin ətraflarına, əllərinə, ayaqlarına, dizrəklərinə, büküşlərə, xüsusən daban nahiyəsinə bu cür xoşagəlməz düyünləri biz görürük, tofuslar görməkdəyik. Bunlar bəzən revmatik xəstəliklərlə sistem xəstəliklərlə qarışa bilir. Amma bu xəstənin bir baxsaq, baxıb görəcəyik lipid təbəqəsi və xəstənin belə deyim, lipid profili fəlakət dərəcədə yüksəlmişdir. Bu xəstələr bu cür hallardan deyil, məhz ürək damar ağırlaşmalarından, infarktdan, insultlardan həyatlarını itirib ölürlər. Ona görə bu cür xəstələri gördüyümüz anda xəstə bizə deyək başqa bir şikayətlərə müraciət etmiş olsa da, bu xəstələrin mütləq şəkildə lipid profilinə baxmağın əhəmiyyəti və önəmi var. Əziz həmkarlar, dislipidemiyalar sekundar səbəblər nələrdir? Bir var ki, xəstədə primer olaraq bir diabeti var. Buna bağlı lipid profilinə baxırıq. Xoşumuza gəlmir, indiririk. Amma bir də var ki, xəstədə, yəni ikincili bir ciddi bir səbəb var. Bunun ən başına gələn səbəb ailəvi dislipidemiyalardır. Daha sonra, yəni ailəvi olaraq bu insanın ailəvi üzvlərində genetik olaraq homozigot və ya heterozigot formada ailəvi dislipidemiyalar problemi, hər hansı bir gen defekti mutasiyalara bağlı olaraq, gen mutasiyalara bağlı olaraq problemlər var. Bu haqda yenə bir qədər sonra danışacağıq. İkinci ciddi bir səbəb pillənmədir. Yəni pillənmənin özü də bir dislipidemiyada sekundar səbəbdir. Tip 2 diabet, alkoqalizm, daha sonra bəsit karbohidratlar və fast food qidalanma tərzi özü də bir lipid mübadiləsinin pozulmağında mən deyərdim başlıca səbəbdir.
Çünkü xolesterin yüksəlmə səbəbinin və qidalanmada bizim önəmli diqqət çəkəcəyimiz şey ət yağ deyildir. Xəstənin fast food, işlənmiş ət, işlənmiş yağ, yəni orqanik olmayan qidalanma tərzidir. Bizim aldığımız yəni şəkərli qidalar, bəsit şəkərli qidalar anında insulin hormonu təsirinin yağlara dönüşür, depolanır, eyni zamanda ateroskleroz sürətlənir, xəstənin damar divarında lipid problemləri yüksəlməyə başlayır. Yəni fast food qidalanma tərzi çox önəmli bir dislipidemiya səbəbidir. Eyni zamanda az hərəkətlilik, kroniki böyrək xəstəlikləri, hipotiroidizm, üzərində xüsusilə dayanmaq istəyirəm, çünki auditoriyanın böyük bir qismi endokrinologlardan ibarətdir. Hipotiroidizm önəmli bir dislipidemiya səbəbidir. Bu xəstə hipotiroidizm önəmli bir sekundar hipertenziya səbəbidir. Kardiyovaskulyar risklər və hipotiroidizmli xəstələr çox zaman ürək damar ağırlaşmalarına həyatlarını itirib ölürlər. Yəni biz bir xəstənin lipid profilinə baxırıq, anormal bir yüksəklik görürsə, öncə ilk tövsiyəm bu xəstənin mütləq tiroid funksional testlərinə baxmamız lazımdır. Çünki bu xəstənin hipotiroidizm olar. Hipotiroidizm korreksiyasında bir xəstənin lipid profilini normallaşdıra bilirik. Bunu xüsusən endokrinçi həmkarlarından bu xəstənin atlaması bağışlanmayan bir şey ola bilər, nüans ola bilər. O baxımdan biz hipotiroidizm xəstələrimizdə çox ciddi yanaşmaya lipid profilinə, xüsusən yaşlı bir deyək, xəstədirsə, klinikaldırsa, o zaman xəstənin mütləq tiroid testlərinə baxmamız lazımdır. Əgər normaldırsa, bəli, xəstəyə uyğun dozda statinimizi, dərmanımızı verə bilərik. Amma xəstədə hipotiroidizm varsa, hipotiroidizm korreksiyası olmadan xəstənin lipid profilini düzəldə bilməyəcəyik. Mütləq şəkildə anlamamız lazımdır. Hipotiroidizm orqanizmdə bütün mübadilə proseslərinin və metabolizmanın iflasıdır. Bunun korreksiyası xəstənin lipid profilinin düzəldilməsi və kardiovaskular ölümlərin qarşısının alınması üçün çox avantajlıdır. Hamiləlik özü bir dislipidemiya səbəbidir. Hipofizar xəstəliklər içərisində endokrinoloq onu bilməmiz lazımdır. Cushing xəstəliyi, akromegaliya, metabolik sürətlənmə ilə gedən ürək damar risklərinə səbəb olacaq və xəstənin ürək damar ölümlərinə səbəb olacaq Cushing və akromegaliya kimi xəstəliklər bir dislipidemiya səbəbidir. Bu akromegaliya xəstəliyi, Cushing xəstəliyi nədən ölür? Ürək çatışmazlığından, ürək damar ağırlaşmalarından, hipertenziyadan. Mütləq şəkildə bunlarda lipid problemləri vardır, lipidlər pozulmuşdur, lipid balansında bir problem vardır. Yəni endokrin törəmələr. Onların özləri də bir dislipidemiyanın səbəbidir və endokrinçi olaraq biz ikincili sekundar dislipidemiya səbəbləri mütləq və mütləq şəkildə bilməmiz lazımdır. Eyni zamanda hipofizar xəstəlikləri içərisində gəlir hipogonadizmlər. Kişi və qadın hipogonadizmi, cinsi hormonların azalması, keçən mühazirədə söylədik, çox ciddi bir kardiometabolik risk faktorudur. Xəstə heç vaxt hipogonadizmdən ölməz. Xəstənin ölüm səbəbi məhz ürək ağırlaşmalarıdır. Çünki testosteron və estradiol qoruyucu mələklərdir. Qadınlarda nə üçün irəli yaşlarda problemlər başlayır? Çünki qadınlar menopoza girir. Yəni qadın hormonları over fəaliyyətində bir blok olur. Over hüceyrələri oflanır. Bu baxımdan hipogonadizm çox ciddi bir major bir dislipidemiya səbəbi olduğuna bilməmiz lazımdır. Bu xəstələrdə də mütləq şəkildə səbəbə yönəlik müalicə aparırıqsa, xəstənin lipid profilində qaydaya salmış oluruq. Hipopitarizm özündə də xəstə hipogonadizm olur. Hipofizar yetərsizlikdə də xəstə dislipidemiya olur və bunu bilməmiz lazımdır. Anoreksiya, nevroza dediyimiz psixiatrik xəstəliklərdə də bəzən dislipidemiya olur, qidalanmaya bağlı. Sistem xəstəliklər, yəni bu lupus eritromatoidus ola bilər, sarkoidoz olar, bu kimi xəstəliklərdə də biz bəzən buna qırmızı qurbaşınəyi deyirik, seyriyyə xəstəliyi, bunlarda da xəstələrdə dislipidemiya olması gözlənilən bir haldır. Həmçinin dərmanlar önəmli bir qismdir. Bunların içərisində necə ki Cushing xəstəliyi dislipidemiya törədir. Eyni zamanda steroidlər, oral kontraseptiklər və s. bu qrup dərmanlar, tamoksifen və s. bunlar özləri də dislipidemiya səbəb ola bilər. Biz endokrinoloq olaraq dislipidemiyanın sekundar səbəblərini mütləq şəkildə bilməmiz və ağlımıza saxlamamız lazımdır. Lipid profili kimlərə yoxdur? Hər kəsə lipid profili baxdıraq mı? Təəssüflər olsun ki, bəzən lazım olan hallarda xəstədə də lipid profili yetəri qədər baxılıb yoxlanılmır. Və bunu diqqət çəkmək üçün bu slaydı qoydum ki, biz mütləq şəkildə bütün tip 2 diabet olan xəstələrə, tip 2 diabet artıq metabolizması, belə deyim, pozulmuş, ciddi metabolik sindromun önündə və üzərində, ötəsində olan bir problemdir. Tip 2 diabetli xəstələrdə mütləq şəkildə lipid profilinin bəlli parametrlərinə baxmamız lazımdır. Kardiyovaskular xəstəliyi təsdiq olunmuş xəstələrdə mütləq şəkildə lipid profilinə baxmamız lazımdır. Çox təəssüf ki, bəzən stent taxdırır xəstə, bypass olur, amma xəstə lipid terapiyası üçün təyin olunan dərmanlara vaxtı-vaxtında içmir, ya kontrolu aparmır, yaxud da uyğun dozda içmir
Biz bunlara qarşı olmalıyıq və bu xəstənin həyatı qoruyucu önəmini nəzərə alaraq dərman qəbulunu xəstəyə və kərdəqə dəvət etməniz lazımdır. Hipertenziyası olan xəstələrin hamısında lipid profili mütləq şəkildə baxılmalıdır. Siqaret çəkənlərdə baxılmalıdır. Pilənməsi olanlarda baxılmalıdır. Yəni metabolik sindromun digər parametrlərinə sahib olan insanlarda lipid profili baxılmaması bağışlanmayan bir iş olar. Ailədə erkən yaşlı kardiyovaskulyar ölüm varsa, yəni xəstədə deyək 55 yaşdan aşağı yaxud da qadınlarda 50 yaşdan aşağı kişilərdə bir ani ölüm hekayəsi, infarkt hekayəsi olubsa, bu insanların birinci qohum əqrabalarında, yəni oğlunda, qızında, bacısında, qardaşında mütləq şəkildə lipid profilinə baxıb primer və yaxud da sekundar dislipidemiyaları inkar etməmiz lazımdır. Xroniki xəstəliyi olan insanlar, qaraciyər xəstəliyi, böyrək xəstəliyi olanlarda, sistemik xəstəliklərində lipid profili baxılmalıdır. Ailə anamnezində ailəvi dislipidemiyası olanlarda baxılmalıdır. Mütləq şəkildə oğlu, qızı, ətrafı 40 yaşdan yuxarı kişilər heç bir risk faktoru olmasa dahil menopoza girmiş 50 yaşdan yuxarı qadınlarda lipid profili heç olmasa ildə bir dəfə baxılmağı lazımdır. Xəstədə şikayətlər varsa, dedik ya, asimptomatikdir. Amma bəzən simptomatik dislipidemiyalar olduğu halda xəstədə ksantoma, ksantilezma, prematur arcus coronal yaxud da vətər tendomları kimi simptomların varlığında mütləq şəkildə lipid profili baxılacaq. Dərmanlar önəmli bir şeydir. Yəni xəstələr həyatın bəlli bir qismində dərman verməsi yoludur. Amma bəzi dərmanlar var ki, onlar steroidləri daxil olmaqla, oral kontraseptiklər daxil olmaqla, hətta gənc insanlara tiazid qrup diuretiklər, beta blokerlər, anabolik steroidlər, glukokortikoidlər bu kimi preparatları qəbul edən xəstələrdə mütləq şəkildə tamoksifendir. Bu cür xəstələrdə lipid profili dəyişəcəyi üçün bu insanların qan yağları, lipid profilini mütləq şəkildə ölçüb kontrolda saxlamamız lazımdır. Xolesterin müfadilə xəstəliklər və dislipidemiyalar endokrinologiya və kardiologiyanın ortaq mövzusudur. Kardiologlar nə üçün bu işdə var? Çünki ürək-damar sisteminə məşğul olan mütəxəssis onlar olduğu üçün xolesterin müfadilə xəstəlikləri və dislipidemiyalar hər zaman kardiologların diqqət mərkəzindədir. Amma xəstə ciddi bir dislipidemiya, ailəvi bir deyək, dislipidemiya problemi varsa, yaxud çox ciddi bir hipertrigliseridemiya hekayəsi və qarşımıza çıxırsa, bu xəstələr kardioloqlara artıq aşa bilir və bu xəstələri mütləq şəkildə endokrinoloqlara təqdim olmalıdır. Yerə gəlsə, qastroenteroloqlar da baxa bilir, nefroloq da baxa bilir və s. Yəni, bizim, belə deyim, politikamızın mərkəzində dayanan bizim xəstəmiz, biz dislipidemiya xəstəsi, multidisiplinlər əslində qalsa yanaşımı tələb edəcəkdir. Daha çox da biz bu işdə kardioloqlarla ortaq məsləhətləşmələr aparmalıyıq və bu xəstələri hər zaman bərabərcə dinləməliyik, baxmalıyıq, korreks etməliyik və s. Tip 2 dibin və pilənmənin artması ilə dislipidemiyaların artması artıq tibbin aktual mövzusudur. Lipid profilin ölçülməsi nə üçün lazımdır? Primer və sekundar qorunmanı bilməmiz üçün. Bizim TEM klubunda yazıldığı kimi, primer qorunma xəstə sağlam bir insandır. Bunun gələcəkdə kardiovaskular riskləri ola bilər. Sekundar isə, yəni bu xəstədə artıq bir problem olmuşdur, bir olay keçirilmişdir, bir əməliyyat olunmuşdur. Bu xəstədə gözlənən ömür sürəsini artırmaq və ikincili bir profilaktika aparmağımız üçün lipid profilinin ölçülməsinin əhəmiyyəti var, yoxlamalıyıq. Dislipidemiya nədir? Total xolesterin yüksəkliyi, LDL-in yüksəkliyi, HDL-in aşağı səviyyəsi, trigliseridlərin yüksəkliyi, non-HDL, lipoprotein kiçiyinin yüksəlməsi, apobenin yüksəlməsi dislipidemiya anlamına gələcəkdir. Yəni dislipidemiya bunların hər birinin və ya bir neçəsinin pozulması və yaxud da HDL-in düşüklüyü özü tək bir HDL-in düşüklüyü xəstəyə dislipidemiya diaqnozu demək üçün yetərli ola bilər. Lipid profili önəmli mesajlara çatdırmaq istəyirəm əziz həmkarlarım. Tək başına yetərli bir parametre deyil də total xolesterinin baxılması. Əziz həmkarlar, bəzən xəstə xolesterimi yoxlatdırdım deyib qəbula gəlir. Əlində bir dənə analiz var, total xolesterin baxılıbdır. Yetərli olacaq mı? Deyil. Total xolesterin baxılması heç zaman bizim üçün yetərli bir anlayış, yetərli bir göstərici olmayacaqdır. Bunu həmkarlarımız bilməmiz lazımdır. Total xolesterin yoxlanılması ilə xəstəyə dərman verilməsi qəbul olunmaz bir şeydir. Yaxud da yorulması doğru bir şey deyil. Ümumi bir xolesterin, onun içini açmaq lazımdır. Lipoprotein kiçik A. Yüksək riskli seçilmiş klinik hallarda baxılacaqdır. Hər xəstəyə lipoprotein kiçik A baxmırıq. Anabezində erkən prematur kardiovaskular hekayəsi olanlarda baxıla bilir. Lipoproteinçi, yəni xüsusi hallarda. Lipid profili yaxşılardır. 8-12 azlıqdan sonra baxılsın.
tövsiyemiz xüsusən trigliseritlerin ac baxılması tövsiyemizdir. İlkin olarak lipid analizi LDL xolesteroldur. Yəni aşağı sıxıntı lipoproteinlerin baxılması bizim için lipid profil içerisinde en önemlisidir. Çünkü HDL'in yükseldirmesiyle, trigliseritlerin salınmasıyla ve diğer lipoparametreler üzerine aparılan çalışmalar kardiyovaskular ölümleri azaltmadığı gösterildi. O baxımdan məlum oldu ki, LDL xolesterin aşağı salınması, aşağı sıxıntıların normal hədlərə gətirilməsi, protokollar tövsiyə olunan rəqəmlərə endirilməsi, xəstənin kardiyovaskular ölümlərdən və prematur aterosklerozdan qoruyuculuğu sübut olundu. O baxımdan bizim ən önəmli analizimiz LDL'dir. Bunu bəzən laboratoriyalarda formula xüsusi hesablarla ayrı-ayrı kitlərdə baxılması lazımdır. Əziz həmkarlar, siz çalışdığınız klinikaların əslində qalsa formul üzərində hesablanmasına doğru deyil. Bəzən xəstənin trigliseritləri 400-ü keçirsə, həmin formul üzrə hesablanan LDL xolesterolu doğru çıxmayacaqdır. Ona görə siz biokimyaçı həkimlərimizdən, laboratoriya həkimlərimizdən xahiş etməliyik ki, LDL xolesterol ayrı, çox təsirli bir çox klinikalarda, yəni ayrı kitlə baxılmır, formulla hesablanır. Bu doğru bir şey deyildir. Ayrı kitlə baxılmağını tövsiyə edirik. APOB analizi, yəni nə zaman baxılmalıdır deyə bunu həkimlərə çox uyğun ol gördüyüm üçün bu slaytları qoydum. Yəni bir daha həkimlərimizə, həmkarlarımıza bunu xatırlatmaqdan ötəri. APOB analizi hər xəstədə baxılmaz. Bu da həmçinin tip 2 diabeti olan, xroniki böyrək xəstəliyinin nefropatisi olan, kombinə hiperlipidemi və ailəvi dislipidemidən diferensial diaqnostikasına baxılacaq bir şeydir. Hər zaman baxacağımız bir analiz deyil. Trigliseritlər riskə aid əlavə informasiya verdiyi üçün müalicə planlanmasında vacib bir analizimizdir. Yəni hansı önəmli LDL xolesterol. Trigliseritlər bizim üçün daha çox pankreatit riski yaradacağı üçün önəmlidir. Təbii ki, trigliseritlər də xüsusən diabetli xəstələrə 150 mg bis aşağı salınması bizim ilkin tövsiyəmizdir. Amma kardiyovaskular risklər baxımından təbii ki, LDL xolesterol çox önəmli yer tutmaqdadır. Müalicə başlamamışdan əvvəl HDL-in yoxlanması məsləhətdir, lazım. Daha çox bu fiziki fəallıqla artan bir parametredir. LDL, HDL, trigliseritlər xaric. Digər analizləri kombinə, spesifik, familiya disiplinlərdə baxacaq. Bizim üçün daha ən önəmlisi LDL və trigliseritlərdir. Aparılan tədqiqatlar nəticəsində bir sualların cavabı dəqiqdir. Biz dəqiq bilirik ki, dislipidemiya və kardiyovaskular xəstəliklər arasında bir başa əlaqə vardır. Dislipidemiya mütləq şəkildə müalicə edilməlidir. Başlı başlayıcı buraxacaq bir xəstəlik deyil. Diabetik xəstə mövcud dislipidemiya kardiyovaskular xəstəliklər provokasiya edəcəkdir. Ailəvi dislipidemiya major kardiyovaskular risk faktorudur. Dislipidemiyanın müalicəsi kardiyovaskular hadisə riskini ciddi azaldacaqdır. Xüsusən diabetli xəstələrdə dislipidemiyanın korreksiyası dərhal başlanıb və düzgün təqib edilməlidir. LDL xolesterin səviyyəsinin azalma nə qədər çoxdursa əldə edilən yarar da o qədər uyğunla daha çox olacaqdır. LDL xolesterin səviyyəsinə xəstələrimizdə dislipidemiya diaqnozu alınan xəstələrdə hər azalınan 40 mg desilitr, yəni 1 millimola təxminən bu 1 millimol 39 təxminən 15 mg desilitr deməkdir. Kapsint olaraq bəzən millimolla gələn xəstələrə belə vurub tapa bilərik. 1 millimol azalma kardiyovaskular hadisələrdə 20-22% azalma olacaqdır. Statin intoleransı, xəstənin dərmana uyumu, mütləq şəkildə müzakirə olunub, xəstəyə bu barədə ətraflı məlumat verməmiz lazımdır. Bəzən xəstə dərmanı buraxa bilir. Metabolik sindrom bir dislipidemiya səbəbidir. Abdominal piyilənmə, triglisiridemiya, aşağı HDL, pozulmuş qlukoz intoleransı və arterial hipertenziyanın yaratdığı bu 5 parametrənin içərisində görün, 2 dənəsi dislipidemiya aiddir. Yəni dislipidemiyanın olmağı artıq lipid dislipidemiyanın varlığı artıq metabolik sindromun başlanğıcı deməkdir. Ailəvi dislipidemiyalar haqqında qısaca bir neçə kəlmə demək istəyirəm. Dünyada ən çox rast gəlinən autosom dominant keçən tək gen xəstəliyidir. Ailəvi dislipidemiyalar həyat tərzinin asılı olmadan yüksək xolesterin dəyərlərində bilinən prematur ateroskleroz kardiyovaskular xəstəliyi səbəbidir. Ümumiyyətlə əhalinin genel olaraq planetimiz yaşayan əhalinin 5-7%-ində familiya dislipidemi vardır. Heterozigot ailəvi dislipidemiyalar fərqli populyasiyalar 1-100 və 1-500 arasında dəyişməkdədir. Ailəvi dislipidemiyalar adətən kardiyovaskular risklərlə artması ilə bərabər dəyərləndirildiyi zaman çox yüksək trigliserit səviyyələri də pankreatit riskini artırmasını hər zaman xatırlamalıyıq. Ailəvi dislipidemiyalarda qısaca bir Fredrickson təsnifatını qoydum. Biz endokrinçi olaraq bilməmiz lazım. Fredrickson təsnifatı nədir? Fredrickson təsnifatının 5 alt qrupu vardır. Fredrickson təsnifatı sadəcə ailəvi dislipidemiyalara aiddir. Bunlar içərisində ən çox yayılan tip 2 A'dır. A'sı və B'si var bunun. Daha çox heterozigot, LDL, poligenik hiperxolesterolemin yüksək olduğu,
LDL'in yüksek olduğu gelen bir formadır. Tip 1'de şiromikronların yüksekliği, tip 2A'da LDL'in, tip 2B'de LDL ve VLDL'in çok aşağı sıkıntılı lipoproteinlerin, tip 3A'da ILDL, IDL'in artıklıkla beraber familyatist beta lipoproteinemidir. Tip 4, çok aşağı sıklıklı lipoproteinlerin yükselmesiyle giden familyar hipertrigliseridemiye demektir. Daha çok 4. tipte biz trigliserit yüksekliğinden söhbet edeceği pankreatit riski çoktur. Bütün göreve tip 5'te de hemşinin çok nadir bulunan ve LDL'in yüksekliğinde giden bir görürsünüz halı. Burada primer dislipidemiyaların sıklığını, genetik bozulmanın sebebini, laboratuvar karakteristikasını ve klinik tablosunu görürsünüz. Bu aslında kalsın çok o kadar da nadir bir hastalık değildir ailevi dislipidemiya. Biz toplumu geniş şekilde araştırıp bakmamız her zaman olmur. Eğer ailevi dislipidemiyaların vaktinde karşısına alıp bu insanlara hayata kaytarabilsek, ileri zamanlarda kardiyovasküler riskleri çok çok azaltmış olacağımız anlamına gelir. Ailevi dislipidemiyanın diagnostikasında Hollanda kriterleri istifade olunur. Ne için Hollanda'ya? Çünkü Hollanda yegane Avrupa ülkesidir ki, 2 yaşına kadar bütün uşaklara lipid profili bakılır. Çünkü bunlar genetik yetişli olduğu için daha çok pediatrik yaş grubunda uşak döneminde yaranacak bir problemlerle karşılaşacağımız için o uşaklar ileri zamanlarda 20 yaşlarında, 15 yaşlarında infarktan, insulttan hayatlarını yitirdikleri için misal ki Hollanda'da bu hastaların taraması, screening araştırılması çok yüksek seviyededir. Bütün uşaklarda bakılır. Nece bizim poliçistik yumurtalık sindromunda Rotterdam kriterleri dediğimiz gibi ailevi dislipidemiyaların diagnostikası da Holland kriterlerine yoklandı. Burada 5 grup var. Her grubun gördüğünüz tablonun sağında puanlama var. Aile hikayesi, klinik alametleri, fiziki muayene tedinden kısıntımların ve 45 yaş altında koronial arkusun size bayağı göz alametleri gösterdiğim olmağı. LDL kolesterin seviyeleri, burada LDL kolesterin seviyeleri görürsünüz çok yüksek seviyelerde. 325-251 seviyelerden rakamlara söhbet gelir. DNT analizi birbaşa 8 DNA olarak LDL reseptör ve FOB'nin ve gen mutasyonlarının təsdiqi birbaşa 8 bal demektir. Bu alınan rəqəmlər 8 balın üzərindədirsə, xəstədə mütləq şəkildə, absolut şəkildə ailəvi dislipidemiya olmağı anlamına gəlir. 6-8 bal və daha aşağı bal, 4 bal isə daha, deyək, bu 3-5 bal isə ortalama olaraq daha aşağı ehtimalla ailəvi dislipidemiya deməkdir. Amma təbii ki, bunun kəskin tanısı, diagnostikası, DNA analizi ilə qoyulmaqdadır. Amma yəni sadəcə bir diqqətini çatdırmaq istədim ki, ailəvi dislipidemiyadan şübhələnə bilərik, amma onun kəskin diaqnostikasını Hollandiya kriterlərinə qoyuruq. Bu uzun illərdir, deməli, lipidoloqlar tərəfindən, endokrinoloq kardioloqlar tərəfindən qəbul olmuş bir parametrədir. Dislipidemiyaların müalicəsində farmakoloji yanaşma olaraq hər zaman ilk ağla gələn statin terapiyasıdır. Amma statin terapiya tək terapiya deyildir. Statin terapiyası əsas farmakoloji terapiyadır. Amma bundan başqa baxın, daha 14 müalicə növü vardır. Kolesterin bağırsaqdan sorulması inhibitorları var, ezetimib var, ən başda gələn. Öt turşulu bağlayıcıları var, fibrik asid törənmələri var, fibratlar var, nikotin asid var, omega-3 yağ turşulu preparatları var, proprotein konvertaza subtisin kefixin type 9 inhibitorları var, antisens apolipoprotein B inhibitorları var və s. Niyasin analogları gen terapiyasına qədər var, aferezlər var və s. Yəni, bilməliyik ki, statin terapiyası yeganə müalicə üçün deyildir, amma başlıca terapiyadır. Əsas terapiyadır. Heç bir müalicə statin terapiyası yaraşa girə bilməz. Statin terapiyası basic terapiya olmaqla yanaşı, ürək damar risklərinin qarşısının alınması baxımından ən önəmli bir müalicə üsuludur. Hədəfə çata bilmədiyimiz hallarda, yaxud da statin intoleransı olduğu hallarda digər müalicə üsulları tətbiq oluna bilər. Görürsünüz, statin terapiyasının altında ikinci yerdə ezetimib durur. Bu bağırsaq daxilində təsir edin. Kolesterin bağırsaqdan sorulmasının qarşısını alan, inhibe edən, supresi edən bir maddə molekuladır. Bir maddə, maddədir, molekuladır. Bu haqda indi söhbət edəcəyik. Maddə qrupları haqqında əsas bunları bildirmək istədim. Statinlər hidromeksid metil koaldirkol reduktazanın, HMG yuvaq reduktazanın, 3 hidroksi, 3 metil glutaril koenzim Q'nun A'nın reduktaza etməklə kardiyovaskular preventivliyi sübut olunmuş preparatlardır. Statinlər ezetimiblə kombinasiyası ikili mexanizmdən faydalanır. Şəkildə gördüyünüz kimi, ağ oqda göstərildiyi kimi, aşağı sıxlı lipoproteinlərin qandan qaraciyərə təmizlənməsini təşviq edir. Statinlərin əsas təsir mexanizmi qaraciyərdir.
LDL reseptör üzerine tesir edir. Biri deyək LDL'i blok edir. Onun yaramaya səbəb olan hidroksimetil glutaril koenzim A'nı reduktaz edir, blok edir. Və statin LDL kolesterolu bütün səviyyələrdə azaltmağa çalışır. Amma biz ezetimiblə kombinasiya edirsə, bu bağırsaqdan qaraciyərə kolesterol axınının azalmasını qarşısına alır. İkisinin kombinasiyası əslində qalsa çox önəmlidir. Statinlərin grup preparatlarında bizim ən önəmli LDL xolesterolun aşağı salınmasını göstərdik. Bəzi slaytlara orijinallıq pozulmasın deyə olduğu kimi qoymağa çalışdım. LDL xolesterolun salınması dislipidemiyalarda önəmli bir işimizdir. Amma hər statin LDL xolesterolu uyğun bir statin səviyyədə sala bilir mi? Xeyr. 50%-dən çox bazal xolesterolundan, yəni LDL-dən 50%-dən çox salan iki grup preparat var. Atorvastatin və rosuvastatin. 30-50% düşünülürsə, simvastatin, pravastatin, lovastatin, fluvastatin, pitivastatin və s. Daha az zəif qrup isə, onlar daha əvvəllər kəşf olunan preparatlar idi. Simvastatin, pravastatin, fluvastatin, pitivastatin və s. Bunlar zəif statinlər olaraq seçilməkdədir. Əziz həmkarlar, bizim statin olaraq dedikdə, hazırki günümüzdə, TEMT protokollarında, xüsusən diabetin müalicə protokolunda ilk olaraq tövsiyə olunan maddə, müalicə rosuvastatin. Rosuvastatinlər bir tək sadə statin deyildir. Rosuvastatinlər suprastatin sayılmaqdadır. Superstatin sayılmaqdadır rosuvastatin. Baxın, ekvivalent olaraq atordan 2 dəfə F1-ə F1-dir. Doza baxımından da. 40 mg rozu 80 mg atorvastatinə ekvivalentdir. 20 mg rozu 40 mg atorvastatinə ekvivalentdir. Və hər iki doza 50% üzərində xolesterolunu sala bilir. Statin qrup dərmanlarının təməl xüsusiyyətlərinə baxacaq olsa, LDL xolesterolun düşürülməsi, yarı ömrü, metabolizması, renal atılımı. Siz bunları atorvastatin, rosuvastatin, pitivastatin, simvastatin, pravastatin, fluvastatin və lovastatin üzərinə qarşılıqlı görürsünüz. Təbii ki, ilk öndə gələn siyahıda statinlər içərisində atorvastatin və son illərdə də rosuvastatin daha kolesterol endirici xüsusiyyətlərinə görə bir addım önə keçdi və biz statin olaraq daha çox rosuvastatini hazır günümüzdə bütün dünyada daha çox tətbiq etməkdəyik. Statin terapiyası alan xəstələrin təqibində diqqət edici məqamlar var. Biz bu xəstələrin lipid testləri nə vaxt baxdıracağıq? Qaraciyər əzələ enzimləri nə vaxt təqib edəcəyik? Bunu göstərən bir slayt sizə göstərmək istədim. Statin alanlar təbii ki, qaraciyər enzimlərinə baxacağıq, kreatin fosfokinazaya baxacağıq. Amma bunlar çox əslində qalsa ağırlaşımlar, yan təsirlər yox deyildir, amma çox da sıx rast gəlinən bir şey deyildir. İkinci tərəfdən statinlərin verdiyi effektin, verdiyi yararın, effektin üstünlüyü daha çox da nəyə yan təsirləri qəbul etmək məcburiyyətindəyik. Çünki onların verdiyi fayda daha çoxdur. Qaraciyər enzimlərinə müalicədən öncə və müalicədən 8-12 həftə baxılacaqdır. Amma hər hansı bir xəstənin də statin qəbul edən siroz olduğunu kimsə yazmadı, yayınlamadı. Yəni, xəstə kompensa hətta siroz olsa belə statini qəbul edir. Statin başladıqdan sonra xəstənin lipid profilinə baxacaq. Müalicə başladıqdan 8 həftə sonra baxmağımız lazımdır. Yəni, plus-minus 4 həftə ola bilər. Yəni, bir ay sonra da baxanlar da var. 3 ay sonra, 12 həftə, 2 həftə də baxanlar da var. Baxaq görə bizim verdiyimiz statinlə xəstə necə tolera etdi və bu xəstə verdiyimiz dərmana qarşı xəstənin lipid profil qaydasındadır mı? Bəlkə doza artırmaqsına, doza dəyişməyə ya kombinativ terapiyə ehtiyac vardır. Bunu baxmamız lazımdır. Əvvəlində və sonrasında. Amma hər şey qaydasında ikən olan xəstələrdə statinləri xəstə normal qaydasında alırsa, ildə bir dəfə illik təqib əslində qalsa kifayət edəcəkdir. Xəstənin şikayəti olmadıqca əzələ enzim fermentlərinə baxmamıza ehtiyac, rutin kreatin fosfokinazaya baxmağa ehtiyac yoxdur. 2014-cü ildən hələ yayınlanan endokrin alqoritmlər kitabından bizdə bir slaydı tapdım, qoydum. Daha çox antilipidemik tədavi alanlarda qaraciyər və əzələ enzimlərinin izlənmə haqqında kreatin fosfokinaza və ALT-nin izlənm kriterlərinə aid olacaq bir alqoritm görürsünüz. ALT normalın 3 qatından 3 dəfəyə qədər rahatlıqla verilə bilir. 3 qatından yuxarıya qalxırsa, o zaman statin dozasını kəsib və ya azaltmaq lazımdır. Daha sonra, bir müddətdən sonra, bir aydan sonra deyək, yenidən xəstənin qaraciyər testlərinə baxmağımız lazımdır. ALT normala döndükdən sonra xəstəni yenidən daha diqqətli və o bir qədər də ola bilər, kiçik dozlarda başlamamız lazımdır. Kreatin fosfokinaza isə, əgər xəstənin əzələ ağrıları və rabdomyoliz riski yoxdursa, hər hansı bir şikayətlərə yoxdursa, rutin baxmağa heç ehtiyac yoxdur. Heç mən praktikamda görmədim hansısa bir xəstədə rabdomyoliz olsun, çünki 10 milyonda birdir. Çox nadirdir bu halın baş verməsi. Normanın 5 qatlığına qədər izləyə bilirik, hətta yüzü xəfif mülayim yüksəlmələr
önemli değil. 5 dəfəyə qədər xəstəyə saxlaya bilərik, dinamik nəzarəti saxlaya bilərik. Bunu da sizlərə çatdırmaq istədim. Kardiyovaskular risklər baxımından diabeti olan və olmayan xəstələrdə aparılan statin terapiyasının diabet və non-diabetlərdə olan qarşılaşdırma bir çalışmasını görürsünüz. Məlum olur ki, diabetli xəstələrdə kardiyovaskular ölümlərin sayı daha artıq olacaqdır. Çünki şəkərli diabet artıq kardiyovaskular və xəstəliklərin risk faktoru deyil, onlara bərabər bir xəstəlikdir. Bunlar çox gözəl anladan bir slayddır. Biz hansı tövsiyələri bilirik? LDL xolesterolun verilməsini diabetli xəstələrdə əslində 100 mg desilitr, 2,6 mmol'un altında olmağına biz daha çox hədəfləyirik. Amma risk qrupuna daxil olan xəstələrdə bu 100 daha da aşağı rəqəmlərə çəkilir, 70-lərə doğru çəkilir. Daha ciddi, yüksək risk kateqorisində daxil olan xəstələrdə 55 mg desilitrin altına çəkilməsi önərilməkdədir və tövsiyə olunmaqdadır. Həmçinin trigliseridlərin 150 mg desilitrin altında olmağına hədəfləyirik. HDL xolesterolun isə təbii ki, nə qədər yuxarı olsa o qədər yaxşı, amma heç olmasa bir 55-dən 50-dən yuxarı olmağını arzu edirik. Bütün diabetlilər əslində qalsa statin vermək məcburiyyətindəyik. Yəni, statin diabetli xəstələrinin artıq ayrılmaz, necə deyim, o dərman kaşlokuna daxil olan dərmanlardan biri hesab olunur. Amma bəzi xüsusi hallar var ki, xüsusən tip 1 diabetli xəstələrdir, gənc xəstələrdir, qlikemik kontrol çox normal olan xəstələrdir. Digər risk faktoru və ağırlaşması olmayan xəstələrdir. Başlanğıc LDL xolesterolu 100 mg desilitrin altında olan xəstələrdir. Onları verməyib də yaxından təqib edərək izləyə bilərik bu cür xəstələri. Statin xarici terapiyalarda ezetimib başda gəlir. Statin intoleransı olan əlavə təhlillər yaxud hədəfə yetişə bilmədikdə ilk seçim statin dozasını düşürmək və ya müalicə ezetimib kombinasiya olaraq düşünülməlidir və davam edilməlidir. Biz statini bəlli bir dozaya verdik, amma baxıb görürük ki, xəstənin hədəfdə deyilik. O zaman statini kəsmək yox, dozanı artırmaq və kombinasiyasına qabaq biz maksimal dozaya çıxmamız lazımdır. Maksimal verdiyimizdə 10 mg veririk deroz vasitəsilə, 17-dən 20-yə çıxmamız lazımdır. Əgər bununla da bir xəstəyə hədəfə çata bilmiriksə, maksimal dozlara çıxdıq 40-lara doğru, o zaman xəstəyə ezetimib müalicəsində kombinasiya davam olunmalıdır. Ezetimib demək olar ki, ciddi bir əlavə təsirləri olmayan bir preparatdır. Hətta tək də istifadə olunabiləcəyi halda yazılar vardır. Amma daha gözəl üstün müalicəsi statin və ezetimib kombinativ terapiyasıdır. Onu da qeyd etmək istəyirəm ki, statin və ezetimib kombinasiyası olacaq Azərbaycanda yeganə qeydə keçirilmiş preparat Rozlip preparatı var, Rozlip plus preparatı var. Bunun 10 və rozvastatin və ezetimib 10 və 20-10 dozlarda dozalanması var. Sağ olsun Egid şirkəti artıq onu bizim ölkədə rejestrasiya etdirib və bir neçə müddətdir ki, artıq ildir ki, həkimlərin reseptlərinə daxil olmaqdadır. Yəni, bununla başqa da dislipidemiyalara ümumi danışdığımız üçün mütləq PCSK9 inhibitorlar haqqında da qısaca bir kəlmə demək istəyirəm. Yeni bir qrup preparatlardır. Proprotein konvertaz substitutin flexan 9 inhibitorları. Bunlar dünyada daha çox bəlli olan evalokumab, alirokumab, inkuruzam, bu kimi preparatlar var. Çox bahalı preparatlardır əslində qalsa. Amma diabetli xəstələr üzrə tədqiqatlar yoxdur. Bizim bu preparat haqqında bir təcrübəmiz yoxdur. Heç Türkiyədə də yoxdur. Yəni, bu çox, belə deyim, tədqiqatlar davam edəcək, hədəfə çatdıra bilməyən xüsusi hallarda və statin intoleransı olan xəstələrdə tövsiyə edəcək bir qrupdur və bu haqqda tədqiqatlar davam etməkdədir. Bizim daha çox güvəndiyimiz və köhnə dostlarımız statin terapiyasıdır. Metabolik sindromun hər bir metabolik, hər bir komponentinin major risk faktoru olduğunu söylədim. Biz xəstələrdə müalicə verdiyimiz istibliyemalar xəstələrdə mütləq şəkildə xəstənin həyat tərzi dəyişikliklərinə qidalanma düzənində mütləq deməliyik. Biz yəni deyək, xəstələrin hamısını vegetaran bir həyat tərzini keçirməmiz də doğru deyil. Təbii ki, vegetaran həyat tərzini biz qəbul edirik həkim olaraq. Amma xolesterini qaldıracaq qidalar içərisində əti, qırmızı əti, kərə yağı azaldın, yəni kəsin deməmiz də doğru bir yanaşma olmaz. Çox bir çox hallarda bilirsiniz, genetik faktorlara bağlı olduğu üçün əgər bir xəstəyə diabet qoşulubsa, bu xəstəyə dərman vermək məcburiyyətindəyik. Xəstənin kardiovaskular risklərini qorumaq üçün. Amma həyat tərzi dəyişikliklərə deyərkən xolesterin səviyyəsini qaldıracaq bəsit tip karbohidratlardan, şəkərli qidalardan, işlənmiş ətdən, trans yağlardan qaçmaq lazım. Biz xəstələrimizə bunu ehtiva edən qidalar söyləməmiz lazımdır. Belə bir kontinuum və tandemi görürsünüz. Dislipidemiya, hipertenziya, diabetlə başlayan, asimptomatik seyrilən bu xəstəliklər zamanla koronar arteri xəstəliklərinə, miyokard infarktına, aritmiyalara və ən sonda isə ürək çatışmaz və ölümə səbəb olacaqdır. Hipolektemik müalicədə yeni yanaşma rozvastatin və ezetimib molekullarının birgə istifadəsi ikili təsir mexanizmi
Karaciğerde kolesterin sintezini inhibe etmesi, ezitimin ise seçici olarak nazik bağırsakta kolesterin absorpsiyonunu inhibe etmekle çok güzel bir kombinasyon yaratmış olur. Size bayağı söylediğim rozlik pürüsün 10-10 ve 20-10'luk şekillerini görürsünüz. Bu ikili mekanizmde biz daha çok üstünlük elde etmiş oluruz. Belə bir statinlerde belə bir altılıq qanunu var. Biz eğer statini 10 mg'dan başladıqsa, müəyyən bir belli bir səviyyə çatdırırıq. Ama biz 10'u keçdi 20'yə, 20'ni keçdi 40'a, 40'ı keçdi 80'ə. Her level biz LDL kolesterolunu 6% sala bilirik. Yəni 10'dan keçdiysə deyək 40 mg'a, 10'dan keçdiysə 20 mg'a, 20'dən 40'da keçdiysə her statin dozasını qaldırırsa biz toplam LDL kolesterolunu da 6% enməli edəcəyik. Bəzən bu 6% qan edici olmalı çıxın bir məcburən biz ona görə yəni ezitimin kombinasiyası, ezitimin kombinasiv müalicə üsulları kəşf olundu. Ezitimin məsləhətinə qalsa bizim ölkədə olmaz digər ölkələrdə atorvastatinlə və digər statinlər də kombinasiyası var. Vardır, mövcuddur. Amma ən üstünü yaxşıların yaxşısı, yaxşıdır. Bestopbestin, supra statin söylədiyimiz rozuvastatindir. Rozuvastatinlə kombinasiyası artıq bizim ölkədə olduğu üçün daha rahat bu kombinasiyanı verərək daha effektiv və etkin bir dislipidemiyaların müalicəsində korreksiya əldə etmiş oluruq. Statin dozasını 2 dəfə artırmaqla aşağısız sıxılıqlı triglisseritlərin səviyyəsini yalnız 6% aşağı sala bilərik. Amma baxın, biz rozuvastatinlə və ezetiminlə kombinasiya verirsə həmin 6% 24% qalxmış olur. Görün, bir neçə dəfə biz artıq effekt əldə etmiş oluruq. Ona görə biz rozuvastatin və ezetimin kombinasiyasını aşağı sıxılıqlı triglisseritlərin səviyyəsini aşağı salmaqda 4 dəfə daha güclü bir effekt əldə etmiş oluruq. Ona görə bu kombinativ terapiya hər zaman bizim ağlımızda olmalıdır. Sintez və absorpsiyanın nisbəti olaraq ikili inhibe mexanizm 60%-dən çox aşağı sıxılıq triglisserit səviyyəsi aşağı salacaqdır. Siz bunun sxemində sxematik təsvirini görürsünüz. Xolesterin səviyyəsi aşağı düşməsi baxın 57-60%-lara doğru qalxır. Təbii ki, statin dozası artırılmağı hər levelin artmağı 6% LDL xolesterin aşağı salacaqdır. Və bunun üzərinə ezitim əldə edirsə, yuxarı dozları 20 mg-ın 10 mg edirsə, biz daha yüksək bir, bu potent bir preparat olduğu üçün və çox sayı təcrübələrlə təsdiq olunduğu üçün biz dislipidemiya müalicəsində bizim çox güclü bir əlimiz, güclü olacaqdır, əlimizdə bir silahımız olacaqdır. Dislipidemiyanın müalicəsində endokrin alqoritmlər kitabından yenə bir slayd sizə göstərmək istəyirəm. Burada həmçinin LDL xolesterin 70-dən aşağı olar, əgər kimdəsə ola bilər 70-dən aşağıdır, müalicə gərəkməz deyək bir punkt keçir. Daha sonra LDL xolesterinə baxırıq biz LDL-ə. Əgər bir hər hansı bir insanda LDL 100-ün üzərində gördüyümüz zamanda artıq bir düşünməmiz lazımdır. LDL xolesterin 190 mg desitin üzərində olmağı çox yüksək bir rəqəmdir. Bu xəstənin irəli zamanlarda prematur ateroskleroz və kardiovaskular olaylara açıq olacağını düşünəcəyimiz üçün statin terapiyası təbii ki öncə yaşam tərzi dəyişikliklərini analizini təkrar etməmiz lazımdır. Xəstə acınmıyor, toxum verir, baxmamız lazımdır. Obezitesi var mı, siqaret çəkməsi var mı, hipotiroidizmi var mı, sekundar dislipidemiyanın nəyə səbəbləri var mı, xəstə hipotiroididir, alkoqolizm xəstəsidir və s. Sekundar səbəblərə, yaxud hipofizar bir problemi var, bəlkə hipoqonaddır. Bunlar hamısı kardiometabolik risk faktorunu artıracaq üçün dislipidemiyanın sekundar səbəbləri araşdırdıqdan sonra bu xəstələrin yenə vaxta LDL xolesterin 250-dirsə, artıq bu xəstəyə dərman başlamamız lazımdır, statin başlamamız lazımdır. Bəzən yaşına baxmadan başlamamız lazımdır. Ezitimib, rozuvastatin və statinlə monoterapiyanın diabet və qeyri-diabetli pasiyentlərdə 27 klinik tədqiqatın müqayisəli nəticəsini görürsünüz. Hamısında LDL xolesterin, non-HDL, ApoB, ApoB1 yoxlanılan bu klinik tədqiqatlarda təbii ki, statin terapiyasının və ezitimib və kombinasiyasının bütün hallarda ən üstün, ən etkin, effektiv, LDL xolesterin endirici və preventivliyi, qoruyuculuğu sübut edilmiş bir tədqiqatların nəticəsində ortaq konsensus oldu və yazıldı bu diabet və obezitet metabolizmi jurnalında hələ 2011-ci ildə məlum oldu bu molekulların üstünlükləri. Bu slaytda biz bilirik ki, kardioloqların çox sevdiyi bir skorlaması var. Ona uyğun olaraq xəstələrin risk qrupları aşağı, orta, yüksək və çox yüksək risk qruplarına bölünür. Həmçinin həmin risk qruplarına aid olacaq xəstələr də LDL, HDL xolesterinin hansı səviyyələrdə olduğunu, ApoB-nin hansı səviyyələrdə olduğunu göstərən bir slaydı mən sizə göstərmək istədim. LDL xolesterini ekstremal risk daşıyan insanlarda da 55, yüksək risk olan insanlarda da 70. Yəni yüksək risk verdiyimiz diabetdir. Əgər bu bir stent taxıldısa, artıq yüksək risk qrupuna daxil olur. Bir bypass olduysa, bu xəstə artıq ekstremal risk qrupuna daxil olur.
Təbii ki, bu xəstələrin 55-ni aşağı salmağı hədəflənir və bu xəstələr üçün nə qədər aşağı, o qədər yaxşı hesab olunur. Eyni zamanda orta risklərdə 100 mg desilitrin aşağısında olmağı lazımdır. Sağlam populyasiyada 130-un aşağı altında olmağını hədəfləyirik bu qrup insanlarda. Statinin ezetimin və əlavə edilməsi ikili mexanizmdən bağlı olaraq xeyli üstünlük əldə olunur. Sintez və absorpsiya adına korreksiyanın slaydını görürsünüz. Statin dozunu 2 dəfə artırmaqla aşağı sıxlıq proteinin səviyyəsini əlavə olaraq 6% aşağı sala bilərik. Xolesterin səviyyəsinin aşağı düşməsi bütün hallarda bizim üçün effektli olacaqdır. Çünki bu xəstə risk qrupunda olan xəstələrdə ezetimib 10 və ya 20 mg rozvastatin birgə təyini 40 və 80 mg simvastatinlə ezetimib kombinasiyasının təyinə daha effektli olacaqdır. Təbii ki, statinlər içərisində ən üstünü ezetimibdir, rozvastatindir. Ezetimiblə kombinasiyası həmin effekt üzərinə güc içinə güc qatacaqdır və bizim xolesterinimizi daha aşağı səviyyələr gətirməklə. Amma təbii ki, bu xəstələrin həyat tərzi dəyişikləri olmuşsa, qlikemik kontrol qaydasında olmuşsa, bunlar elində sonunda kardiovaskular risklərə müxtəla olurlar bu cür insanlar. Ona görə həyat tərzi dəyişiklikləri üzərinə asanlıqla keçəcəyimiz bir dəyişiklik deyildir. Bu xəstələrə çox israrla həyat tərzi dəyişikliklərini, kilonun kontrolu, doğru düzgün müalicənin təqiblərini düzməmiz lazımdır. Amma dislipidemiya müalicəsini söhbət edirsə, xəstənin statin müalicəsini söhbət edirsə, xəstə hədəfə tam çata bilmirsə, xəstəyə deyək, dərman verir xəstə, baxıb görür xəstə dərman içir, deyək, diabet xəstəsi, kardiovaskular risk xəstəsidir, xəstə stendi var, filanı var, amma baxır xəstənin ildiri xəstə 114. Pis deyil, amma yaxşı da deyil. Bu mütləq bu xəstə, deyək, xəstə 40 mg-da rozvastatin içir. Mütləq şəkildə bu xəstə ezetimiblə kombinasiya lazımdır, çünki hədəfdə deyil. Hədəfə çatmağım üçün sona qədər lazım olan dərman dozasını maksimal dozaya çatdırmamız lazımdır. NICE tədqiqatı çox gözəl bir tədqiqatdır əslində qalsa. Bu, müxtəlif qrup statin preparatları içərisində olan bir lipoprotein salıcı səviyyəni görürsünüz. NICE tədqiqatı yayımlandıqdan sonra belə bir söz vardır. NICE, very nice. Yəni, həqiqətən bu tədqiqatın nəticələri çox gözəl olur rozvastatin üçün. Biz baxıb gördüyümüz digər analoji fluvastatin, pravastatin, digər preparatlar qarşılaşdırdıqda rozvastatinin burada lipid düşürücü effekti təbii ki, hamısının ən yüksək səviyyədədir, daha yüksəkdir. Statin terapiyasının əsas bir neçə prinsipi var. Daha erkən başlanğıc, daha məqbul effekt. Statin terapiyasının erkən başlanması ürək demasının riskini azaldacaqdır. Daha aşağı doza, daha yüksək effekt. Bu, xolesterin azalmasının daha intensiv olması üçün lazım olacaq bir şeydir. Daha sonra, daha uzun müddətli terapiyanı daha effektlidir. Xəstə bu dərmanı nə qədər qəbul edəcək? Ömür boyu. Bəzən xəstə soruşulur, həkim, mən bu dərmanı nə qədər içəcəm? Ömür boyu içəcəksiniz. Yəni, biz bu xəstələrin daimi şəkildə nəzarət altında içməsini hər zaman tövsiyə etməmiz lazımdır. Daha sonra, rozvastatin fərqli farmakinetik xüsusiyyətləri olan yeganə statindir. Hidrofildir, qaraciyərə əsasını təsir göstərir, başqa soxumalar az penetrasiya edir, ümumi təsirləri nisbətən azdır, sitoxrom sistemi ilə heç bir qarışıqlara qədər girmədiyinə görə digər dərman vasitələrin farmakinetikasını təsir etmir. Yəni, digər preparatların antipretensiv dərmanlara, antidiabetik dərmanlara rahat kombinasiya oluna bilir. Galaksi proqramı var. Asteroid, Meteor, Orion, Aurora, Jupiter, Lunar. Bir sürü bizim rozvastatinlə əlaqədar tədqiqatlar tanıyırıq. Bu tədqiqatlar hamısı çox iri tədqiqatlardır. Bura çox sayda insan xəstələr cəlb olunmuşdur. Araşdırmalar nəticəsində bunların hamısında bəzən Jupiter çalışması haqqında tədqiqatın belə deyim, yeni başlayan da rozvastatin başlayanda ilk öncə atorvastatin, daha sonra simva ator, daha sonra rozvastatin kəşf olundu, daha tədqiqata açıldı. Diabet yaratması haqqında belə bir fikir ortaya çıxdı. Jupiter tədqiqatında bu çox söhbətə səbəb oldu. Amma baxaq görək neçə faiz? Biz verdiyimiz statinlərin təbii ki, məsum preparatlar deyil, əlavə təsirləri vardır. Amma diabet 0,5%. Yəni təxminən 250 xəstəyə bir statin verirsə, onun birində yəni diabet yaratma, amma yarana bilər, amma onların əksəriyyəti prediabet və ya bu xəstələr əvvəldə axırda 10 su diabet olacaqdılar. Amma baxaq görə bunun nə qədər kardiopreventiv və qoruyucu xüsusiyyətləri vardır. Kardiovaskular olaylarda qoruyucu xüsusiyyətləri vardır. O baxımdan kardiovaskular riskləri önləmədə əhəmiyyəti sübut olunduğu üçün çox sayı digər tədqiqatlarla bunun diabetdə günlük təsiri artıq arxa planda qaldı. Yəni bu aparılan tədqiqatların hər birində rozvastatin effektli üst suprastatin adını qazanmaqda həqiqətən layiqli bir statin olduğunu sübut etdi və biz çox şadıq ki, Azərbaycanda Rozlip adı ilə bu pediatr şirkəti tərəfindən də bizlərə təqdim olunubdur.
Rozuvastatin təbii ki 63% xəstələrdə aterosklerozun regresinə səbəb olur. 9,1% hallarda ise aterosklerotik piləyin ölçülərini azaltmağa səbəb olur. Siz bunu elektron mikroskopda böyümüş asteroidlə diqqətində koronar arteriyalarda aterosklerozun regresinə səbəb olacağını göstərən bir şəkli görürsünüz. Rozuvastatin ilkin aterosklerozun ilkin profilaktikasında müxtəlif səbəblərlə olan ölüm riskini azaldır. Yüksək tədqiqatın rəyini görürsünüz. Daha sonra statinlərin farmakokinetik xüsusiyyətlərinə müxtəlif qarışıqla zülallarla birləşməsi, orqanizmdən xaric olma yolları, farmakokinetikası haqqında, biomənimsənilməsi haqqında olacaq müxtəlif qarışdırmaları görürsünüz. Zülallarla birləşmə ehtimalı rozuvastatdan 90%-dir. Rozuvastatın ürəyin işəmi xəstəliyi olan xəstələrdə lipid spektrinə və iltihab faktorlarına endotel disfunksiyasına olan təsirini görürsünüz. Bu slaytlarda da həmçinin. Dozanın seçilmə alqoritmi necə olmalıdır? Müalicə almayan xəstələrdə rozuvastatını 10 mg-dan başlayır bu dozlarda yaxud müalicə alan xəstələrdə. Aşağı sıxlıq hipofotetlərin hədəflərinə baxacaq. Göstəriciyə nail olduqmu olmadıqmı ona baxacaq. Xəstələrin hər dəfə anamnezini soruşacaq, əlavə təhsilləri, fibromiyalcı, sigaraca testində bir problem olduğu olmadı ona baxacaq. Hədəfə çatmırıqsa 20 mg artıracaq. Yenə hədəfə çatmırıqsa, biz lazım olan xəstənin daxil risk qrupuna uyğun LDL xolesterol səviyyəsi hədəfdə deyilsə, o zaman bu xəstələr statin ezetimiblə kombinasiya olmalıdır. Rozuvastatin və ezetimib, rozulib plus, rozulib təyin olunmalıdır xəstələrdə. Daha sonra, dislipidemiyanın korreksiyasını biz heç zaman unutmamalıyıq. LDL xolesterol əsas hədəfimiz olmalıdır. Öz qrupuna aid hədəf səviyyəsində saxlanılmalıdır. Şəkərli diabet olan xəstələrdə bu rəqəm 100 mg desilitr olaraq qəbul olunur. Kardiovaskular risk taşıyan insanlarda bu hədəf 70 mg desilitr olaraq bilinir. Eyni zamanda dislipidemiyalar endokrinologların hər zaman diqqətində olmalıdır. Sekundar dislipidemiyalar geçmiş diagnostika və ciddi hədəf orqan zədələnmələri ucbatının letallıq, morbiditə və mortalitizmini artırmaqdadır. Mənim hədəf olaraq endokrin auditoriya, sekundar dislipidemiyaları unutmamaq, bunları çox gözəl araşdırmamızı tövsiyə edirəm və xahiş edirəm. Antidepidemik preparat olaraq statin terapiyası seçilməlidir, xüsusən diabetli xəstələrdə. Statinlər içərisində rozuvastatin daha potent preparat olduğu hesab olunur. Trigliserid səviyyəsi 150 mg desilitr hədəflənməlidir. Biz trigliseridlərə əlsəm kədər 500 mg desilitrin üzərində olduqda daha çox alternativ seçici deyək, fibrat terapiyası düşünə bilərik. Amma hətta o 500 ətrafında triqliseridlərdə belə ilk olaraq müalicəmiz statindir. Çünki statinlərin özün triqliseridləri aşağı salma xüsusiyyəti vardır. İlk olaraq bizim başlayacağımız müalicə statindir. Statini verdikdən sonra, maksimal doza çatdıqdan sonra bizim triqliserid səviyyəmiz hələ yüksəkdirsə, yaxud da xəstə tip 4 Fridrikson sinifləməsinə görə hipertriqliseridin qrupuna girirsə, o zaman xəstə gemofibrozit və fibrat əlavə oluna bilər. Uyğun aralıqlarda xəstə qaraciyər testlərinə baxılacaqdır. Darmanların davamlı qəbulunu nəzarət etməliyik. Xəstə riayətkarlıq əməl edirmi, dərmanların qəbul edirmi, vaxtı-vaxtı içirmi? Çox zaman etiraf edək ki, xəstələrimiz dərmanları içmirlər, buraxırlar. Çünki tip tarixində, əziz həmkarlar, təbabət tarixində xolesterin qədər qalmaqallı ikinci bir problem, ikinci bir məsələ yoxdur. Xolesterin hər zaman bəzi şou əhlinin, bəzi nümayəndələrin hər zaman qalmaqaldadır. Çünki deyək 1000 dənə tədqiqat aparır, araşdırma aparılır. Onun deyək 900 deyək ki, xolesterin faydalıdır. Amma 100 nəfər çıxır deyir, yox, xolesterin zərərlidir. Yaxud da əksinə. O zaman hər zaman bu qarma qarışıqlıq, hər zaman bu tez antitezdə bir-birinin mübarizəsinə səbəb olmuşdur. Çünki xolesterin bizim təməl daşımızdır. Xolesterin beynimizin 80%-idir. Hüceyrənin membranı, öt turşuları, cinsi hormonlar, kortizol kimi önəmli hormonlarımızın mayası dəyəri xolesterindir. Xolest nə deməkdir? Xolest öd deməkdir. Statin qatı deməkdir. Yəni qatı öd. Bu bədənin təməl bir maddəsidir. Amma hər şey qədərində gözəldir. Normadan artıq olduğu təqdirdə xolesterin zərərli ola bilir, damar divarını kirəcləşdirə bilir. Amma bunun bizim həyat tərzimizə daxil olacaq son illərdə trans yağlar, fast food qidalar, bəsit karbohidratların təsirinin artmağını unutmamamız lazımdır. İşlənmiş qidaların təsirindən. Dislipidemiyası olan xəstələrə, xüsusən tipki diabet olan xəstələrə hədəfə çatmırıqsa, müalicə riayətkarlıq mütləq şəkildə kontrol olunmalıdır. Həyat tərzi dəyişikliklərinə nə dərəcədə əmr etməsini soruşmalıyıq. İkinci sekundar səbəbləri araşdırmalıyıq. Statin toleransını dəyərləndirməliyik. Bəlkə xəstə bir fibromiyalcısı oldu, yüngül var, ona görə dayandırır dərmanı. Soruşmamız lazımdır. Hədəfə çatmayan hallarda və bütün səbəblər araşdırıldıqdan sonra digər müalicə üsulları və alternativ preparat nəzərə keçirilməlidir. Amma alternativ preparat deyərsə, statinlər qədər effektli, etkili, təcrübədən çıxmış və belə deyim,
yaxşı tanıdığımız ikinci bir grup preparat yoxdur. Digər preparatlar hamısı bizim üçün yenidir. Ən çox öyrənilən preparat statinlərdir. Ən çox yazılan preparatlar, dünyada ən çox yazılan preparatlar statinlər qrup preparatlardır. Yəni bunun həkimlərin çox böyük əldə bir təcrübə var. Ona görə bir çalışmalıdır ki, dislipidemik problem olan xəstəyə ilk növbədə xəbir xəstələrə statin verək. Əziz həmkarlar, dislipidemiya danışdığım üçün sonda maraqlı sizə də bir şeyi danışmaq istəyirəm. Hipolipidemiyalar. Xolesterin yüksəlməsi ilə anlamına gələn, xolesterin yüksəlməsinə ehtiva edən hiperxolesterinemiyalar və dislipidemiyalar tam tərsi də var. Bunlar hipolipidemiyalardır. Yəni xolesterin düşüklüyü. Hipolipidemiyalar hər zaman deyilən, söylənilecek və həkimlər arasında bilinəcək bir şey deyil. Amma yenə auditoriyanın böyük bir qismi endokrinolog olduğu üçün biz endokrinolog olarak bunun tərsini də bilməliyik. Yəni hiperglisemi, hipoglisemi olduğu kimi, hipertenziya, hipotenziya olduğu kimi, hiperxolesterinemiya kimi hipoxolesterinemiya var. Bu, lipoprotein səviyyəsinin çox aşağı səviyyəsində olması anlamına gəlir. Bir sıra genetik xəstəliklərə qarşımıza çıxır. A, beta lipoproteinemiyalar, homozigot və ya heterozigot, bunun da homo və heterosu var. Hipobeta lipoproteinemiyalar, protein konvertazı subtilizin, kenizin 9'un, PCSK9 mutasiyalarına bağlı ola bilər. Ailəvi kombinə hipolipidemiyalar ola bilər. Həmlər hipo, alfa lipoproteinemiyalar ola bilər. Şilomikron retansiyası ola bilər. SARS-1B-Y mutasiyalar ola bilər. Lesin xolesterin açil transferaz əksikliyi və ya balıq gözü xəstəlidir. Bu uşaqların gözləri çox balıq gözü kimi çox iri gözləri olur bu uşaqlara. Və ən məşhuru da bilinən hipolipidemiyalar üçün Tanager xəstəliyidir. Bax, balıq gözü xəstəliyi bu deməkdir. Lesitin xolesterin açıl transferazının əsirliyidir. Bunlara çox iri gözləri olur. Həmçinin Tanager xəstəliyi. Bax, bu cür uşaqlar. Tanager xəstəliyi çox nadirdir. Nadir xəstəliklər qrupuna aiddir. ABCA1 gen mutasiya xəstəliyidir. Aşağı L deyil. Çox aşağı H deyil. Biz söylədiyimiz ki, HDL'in yuxarı olmağı aslında qalsa lazımdır. HDL qoruyucu və hayırlı xolesterol hesab olunur. Onlar da bu da aşağı olur mutasiyalara bağlı olarak. Bunlar normal triglyceridlərlə xarakteri uzunan bir xəstəlikdir. Bunların boğazında, tonzillasında, sümükçülüyündə, sinir və əzələ hüceyrələrində xolesterin yüklü makrofag infiltrasiyasından bağlı ləkələr olur. Makrofag infiltrasiya olur bu insanlarda və erkən ölüm progeriya olur bu uşaqlarda. Xolesterin söylədiyimiz kimi həyatımızın yapı daşıdır, təməl daşıdır. Yəni, hər şey qədərində olmalıdır. Xolesterin tam da zərərli bir şey deyildir. Yəni, hipolipidemiyalar olduğu halda bu uşaqlarda erkən progeriya və Tanager xəstəliyi, daha çox bilinən bir xəstəlikdir. Bu kimi hallarla da qarşı-qarşıya qalırıq. Əziz həmkarlar, günün bu saatında bir saat mənə dinlədiyinizə görə hər birinizə təşəkkürlərimi bildirirəm. Hər birinizə çox sağ olun deyirəm. Bu gözəl çiçəkləri hər birinizə göndərirəm. Hər biriniz sağ olun, var olun. Yenə də Zəfər bayramımız mübarək olsun. Eci şirkətinə çox təşəkkürlərimi bildirirəm. Hər birinizə dinlədiyiniz üçün çox təşəkkürlərimi bildirirəm. Suallarınız varsa sual cavaba. Əgər Ülviyə xanım, Elvinə xanım buradasınızsa Elvin bəy suallara başlaya bilərik. Doktor, biz sizə çox təşəkkür edirik. Dəyərli vaxtınızı ayırdığınız üçün və çox gözəl məlumatları bizlə paylaşdığınız üçün çox yeni məlumatlar aldıq sayənizə. Suallarımız var. Mən onları istəyərdim sizin üçün oxuyum. Deməli, Yeganə xanımın sualı var. İlk öncə salamlayır və bildirir ki, əgər xəstədə aşkar hipotireoz varsa və dislipidemiya varsa, LDL yüksəkliyi, xəstəyə statin verilməlidirmi? Yoxsa hipotireoz korreksiya olunandan sonra təkrar dəyərləndirilməlidirmi? Yeganə xanıma təşəkkür edirəm. Çox gözəl sualdır, aktual sualdır. Hipotireoz olan xəstədə ilk öncə xəstənin hipotireozisi korreksiya olunmalıdır. TSH yuxarı, FT4 aşağı. Yəni klinik hipotiroidizm olan xəstəyə statin verməyəcəksiniz. İlk öncə bu xəstənin TSH-ını qaydaya salacağıq, xəstəyə LDL terapiyası verəcəyik, xəstənin tiroid funksional testləri tam normaya gətirəcəyik. 1-2 aydan sonra əlbəttən TSH-sı deyə 50 olan bir xəstədə mən lipidlərə baxmıram. Zaten yüksək olacaqdır. Bu xəstənin TFT-sini qaydaya saldıq, tiroid funksional testləri qaydaya saldıqdan düşdükdən sonra bu xəstənin təzədən eutiroid halda LDL trigliseridlərə dəyərləndirilməlidir. Bunu baxdıq, əgər gördük xəstənin diabeti var, kardiovaskular riskləri var, insult keçiribdir, stendi var, bypass olub, xəstənin LDL-i 150-250, statin ömür boyu alacaqdır. Yəni, tiroid funksional testləri korreksiya olunduqdan sonra lipid profilinə baxılacaq, normaya düşürsə çox gözəl, düşmürsə xəstəyə ömür boyu statin terapiyası veriləcəkdir. Çox sağ olun, Yeganə xanım. Praktik sual. Daha sonra... Tamam.
Züleyha Abdullayeva Hanım'ın sualı var. Laboratoriyalarda ya HDL ya LDL düsturla hesaplanır. Kolesterin beraber de HDL plus LDL plus VLDL, VLDL beraber de trigliserit. Siz dediniz düsturla hesaplanma düzgün değil ama çok vakit HDL ve LDL, VLDL ayrılıkta baxılanda reaktivlə baxılıb istənilən bunların cəmi xolesterinin rəqəmi ilə düzgün gəlmir. Ya xolesterindən yuxarı, ya aşağı olur. Hallara görə düsturla hesablanıb yazırıq. Onda belə çıxır, etdiyimiz xolesterin yalnız HDL, LDL, VLDL deyil. VLDL də bütün laboratoriyalarda düsturla hesablanır. Yəni buna sizin fikrinizi yəqin ki, bilmək istəyirəm. Çox sağ olsun Züleyha xanım, sağ olsun. Praktik sualdır. Yəni, mən həkim həmkarlarımızla bayaq mühazirəmdə söylədim. Əslində qalsa onun hər biri ayrı kitlə hesablanmalıdır. Formula hesablanmamalıdır. Yəni, xəstənin, belə deyim, verdiyi analizdə biz o zaman dəqiq informasiya alırıq ki, analiz düzgün götürsün və düzgün hesablansın. Bəzən görürsünüz ki, ən məşhur klinikalarda baxıb görürəm, xəstənin trigliseridləri 1000, LDL-in qabana xətt qoyulub, minus işarəsi. Araşdırıram, zəng edirəm laboratoriyaya ki, nədir bu? Deyir, doktor, LDL ölçə bilmədi. Xəstə krema təbəqəsindədir qanı. Plazması çox lipemikdir. Xəstənin trigliseridlərini sayın, sonra LDL-ə baxın. O laboratoriyaya mən bir daha xəstə göndərmirəm. Çünki LDL bizim üçün ən önəmli Züleyha xanım, əziz həmkarlarım, LDL-dir. Hətta trigliseriddən belə önəmlidir, LDL. LDL-in formula hesablanması doğru deyil. Siz çox doğru məsələni qaldırırsınız. Biz biokimyaçılarımıza, laboratoriya müdürümüzə soruşub danışmağımız lazımdır. Siz ayrı kitlərə baxırsınız və formula hesablayırsınız. Formula hesablamaq düzdür, aşağı yuxarı uyğun gəlir, amma doğru deyildir. Yəni formulanın hesablanması biz əleyhinə olmalıyıq, qarşı olmalıyıq, doğru deyil. Yəni xəstənin HDL-ini yoxlayır, total xolesterin çıxır, sonra 5-ə 5 çıxır, alınan nəticəni trigliseridlərə bölür və s. Bununla xəstənin LDL-i hesablanmaz ki. Yəni xəstənin ya da VLDL-ini verir, HDL-ini verir. Bu bizim üçün önəmli. Bizim üçün ən önəmli LDL lipid profilləri içərisində ümumi olaraq bizim üçün ən önəmli şeylər LDL və trigliseridlərdir. Bizim üçün ən önəmli müalicə verəcəyimiz hədəf bunlardır. HDL də baxdıra bilərsiniz. Amma bunun HDL təbii ki, yoxlanmasa düstur olmaz. Düstur olur çünki HDL çıxaq formul belə hesablanır, gedir. Doğru deyil. Biz xahiş etməliyik, tələb etməliyik laboratoriyadakı ayrı-ayrı kitlərlə hesablansın. Onlar hər birinə ayrı. Məsəl üçün bizim öz klinikamızda ayrı-ayrı kitlərlə baxılır. Xəstənin trigliseridlə lap olur, xəstənin 5000 trigliseridləri LDL ayrıca yoxlanılır. 150 çıxdı, 160 çıxdı və s. Ayrı-ayrı kitlərlə baxılır, ayrı-ayrı kitlərlə yoxlanılır. Yəni bu ölçülə mümkündür. Ola bilər biokimyaçılar desinlər ki, bu mümkün deyil. Trigliserid 500 yanlışdır. Ayrı-ayrı kitlər hesablanıb baxılmaq lazım. Mənim tövsiyəm budur. Başqa bir dəfə. Arzu Hacıyeva xanımın sualı var. Önəmli və əhatəli bir mühazirə üçün sizə təşəkkürlərini bildirir. Və bir sual vermək istəyir ki, xəstəyə statinlərin 10 mg artırmaq məcburiyyətində isə statinlərin əlavə təsirlərini nəzərə alaraq dozanı 20 mg artırmaq əvəzinə kombinə preparat Rozilip Plus onun ona istifadə etmək olarmı? Əslində qalsa, olar əslində qalsa, o qədər də ciddi bir xəta deyil. Amma tövsiyə edəcəyimiz məsləhət nədir? Protokol nədir Arzu xanım? Xəstəyə 10 mg statini verdiyiniz, baxırsınız 2 aydan sonra xəstə deyə kontrola gəldi. Mən genəldə xəstələrə 2 aydan sonra baxıram. Yəni əgər xəstə ciddi bir ALT yüksəkliyi başlanğıc testlərində bir problem yoxdursa, təbii ki, sekunda sənədləri dışladıqdan sonra 10 mg verirəm. Deyə xəstə diabet xəstəsidir. Baxıb görürəm 10 mg verdim. Xəstənin deyə LDL 189 idi. Gəlib çıxıb 150-yə. Məsəl üçün düşübdü, amma az düşüb. Mən birdən-birə deyək, Rozilip 10-u keçirəm Rozilip 20-yə. Yəni statinin maksimal dozasını, ən azı 20-lik orta tərəf effektiv dozamız sayılmaqdadır. 20-li verdik. Baxdıq gördük ki, məsəl üçün 20-li yenə də deyək 114-ə düşdü. 116-a düşmədisə, hədəf nədir? LDL 106-dan gəlməlidir. Düşmədisə, o zaman deyək 40-lığa keçməkdənsə mən məsləhət bilirəm 20-nin 10-a vermək, kombinativ vermək. Çünki 20-nin 10-a verirəmsə, mən 24% daha artıq LDL düşürücü effekt əldə edəcəm. Çünki 6-6-lar qanunu var. Deyək 10-dan 20-yə, 20-dən 40-a 6-6-6%. Amma deyək məsəl üçün mən 10-nin 10-a verirəmsə 24%. Deyək yaxud amma protokollarımız məsləhət görür, tövsiyə edir ki, statinin maksimal dozaya çıxaq. Yəni 10-20, 10-20-nə çıxdın, yenə də hədəfə düşmədinizsə, o zaman ezetimin kombinasiyası eləmək doğrudur. Amma siz dediyiniz kimi də olar, ciddi bir xəta deyil. Statinlərə bir də onu deyim ki, əlavə təsirlər o qədər də çox sıx deyil. Statinlər normalda çox gözəl tolerans yaradacaq dərmanlardır. Yəni statindən bir şok oldu, ölüm oldu, nə bilim, xəstə siroz oldu, rabdomiyoruz. Bu o qədər nadir bir şeydir ki, yəni yenə deyirəm,
tip tarixində təbabətdə statinlər qədər qalmaqallı ikinci bir molekula yoxdur, olmayıbdır. Sadəcə olaraq bunun bəzən xəstələrin mediadan duyduqları, oxuduqları, nə bilim, fikirlər əslində dərmanlara dayandıra bilirlər. Bunun əlavə təsirləri əslində qalsa var, yox deyil də demək olmaz. Amma uyğun olan xəstəyə, sağlam əhaliyə, insanlara deyil, uyğun xəstəyə verildikdə bunun əhəmiyyəti daha çoxdur və məsləhətdir. Maksimal dozluya çıxmaq, əgər hədəfə çatmadıqsa, ezetimlə kombinasiyası daha uyğun tövsiyəmizdir. Buyurun, sonra. Yeganə xanımın sualı var. ALT və AST cüzü yüksəkliyi, amma gamma glutamil transferaza çox yüksəlməsi 3 dəfədən çox statin təyinə əks göstərişdir mi? Deyil. ALT, AST bir balaca maricənin əvvəli yüksələ bilər. Hətta sizə söylədim ki, kompensa sirrozu belə statin verilə bilir. QGT-nin burada çox əhəmiyyətli yoxdur. Əhəmiyyəti yoxdur. QGT-nin səbəbləri çox müxtəlif səbəblərdən. Alkoqolizmdən tutmuş, xəstənin qidalanmasına, dərmanlarına, nə bilim, pankreas bulunan hər hansı bir dəyişikliklərə, bəlkə xəstənin bir öd daşı var. Hamısına yüksələ bilər QGT, spesifik deyil. Bizim üçün önəmli ALT normadan 3 dəfə, AST normanın üst həddindən 10 dəfə yüksəlirsə kəsə bilərik. O da kəsdik, 4-6 həftədən sonra təzədən ALT, AST-yə baxdıq. Normaya gəldisə yenə yenidən, amma daha yaxın təqib və daha aşağı dozdan başlayır. QGT spesifik bir şey deyil, QGT-yə görə kəsmək olmaz. Sağ olsun, Yeganə xanım. Başqa. Züleyxa xanımın təkrar sualı var. Bəzən xolesterin LDL trigliserid aşağı norma olduğu halda HDL normadan aşağı olursa, HDL aşağı olmasına görə müalicə lazımdır mı? Xeyr, bunun üçün lazım idman. LDL artacaq şey hərəkətdir. Züleyxa xanım, haqlı buyurursunuz. Xəstələr tənbəldir, hərəkət etmirlər, nə bilim, cür-cür 50 dənə bəhanə çağırır. Xəstə nə bilim, liftimiz işləmir, aşağı düşə bilmirəm, hava soyuq oldu, nə oldu, nə oldu, amma deyil. Mən xəstələrə bəzən Ülviyyə xanım deyirəm, o zaman YouTube işlədirsən, WhatsApp işlədirsən, YouTube işlədirsiniz. Qoyun mahnı rəqs edin. İdman edin, hərəkət edin. Hərəkətlə HDL-i qaldıran ikinci bir şey yoxdur. Statinlər içərisində ən çox, yəni HDL-i qaldıran pitivastatin. Yəni Yaponlar daha çox istifadə olunur Yaponiyada. Pitivastatin HDL-i artırması digər statinlər. Amma məlum oldu ki, HDL-in qaldırılması ilə kardiovaskular risklərinə qarşı alınmır. Ən önəmli LDL-in düşürülməsidir. Yəni HDL-i qaldırmaq üçün bir miqdar rozu və atorvastatin statinlər qaldıra bilir HDL təbii ki. Amma bu tam da yetərli deyil. Əslində qalsa etiraf edək ki, LDL-in düşürülməsinin səbəbi hərəkətsiz həyat tərzidir. Ona görə biz xəstələrimizə nə üçün hərəkət edirik? HDL-in qalxmaq üçün hərəkət lazım. İdmançılar hər zaman yüksək olur. Yəni bunun üçün dərman deyil, hərəkət tövsiyə edirik. Əziz Ova Gülarə xanımın sualı var. Müalicə təyin olunarkən aterogenlik əmsalı nəzərə alınmalıdır mı? Aterogenlik əmsalı xüsusi formula hesablanır. Bəli, xüsusi düstur var. İnternetdə tapa bilərsiniz əziz həmkarlar. Aterogenlik əmsalı belə deyim, nisbi şərt olaraq veriləcək bir şeydir. Bizim üçün yəni məsəl üçün açın diabetli xəstələrin ya da dislipidemilərin temp kılavuzuna, kitablara, protokollara mən hər kəsə göstərirəm. Yəqin bizim endokrinologlarımızda var bu kitab, yəqin görülür. Görə bilirsiniz Ülviyyə xanım. Dislipidemiyalar. Bəli, çox tövsiyə edəcəyiniz bir kitabdır. Aterogen indeks haqqında burada bir şey də yoxdur. Yəni istifadə edə bilərsiniz, baxa bilərsiniz. Amma bizim üçün önəmli bir diabet xəstəsində LDL 100-ün altına, trigliserid 150-nin altına salmanız lazımdır. Əgər ağırlaşması olmayan bir diabet xəstəsidirsə. Yəni bu siz bunu aşağı salırsınızsa, hesablayacaq aterogen indeks aşağı düşəcəkdir. Bu klinik tədqiqatlarda, araşdırmalarda, teorik bilgilərin verilməsində bəli hesablana bilər. Amma bizim üçün önəmli LDL 100-ün altına düşməsi diabetli xəstədirsə. Rutin əhalədə 130, yəni daha çox arzu olunan bir şeydir. Fərdi olaraq baxmaq lazımdır işə. Ya diabet premanom menopozal bir qadında, diabet olmayan bir qadında 160-sa o da normaldır. Amma bu xanım diabetdirsə, menopozal yaşlıdırsa normal deyil 160. O xəstəyə statin verilməyi lazım. Hansı xəstəyi hansı səviyyədə verməmiz önəmlidir. Öncə zərər vermə prinsipi. Ülviyyə xanım. Məndə çıxdı bu dəqiqə digər suallar. Doktor, siz görə bilirsiniz, məndə nəsə problem nə oldu? Mən suallara çatdan baxım onda, çatdan. Bir iki dəqiqə, mən o zaman Ülviyyə xanım, mən oxumağa buradan bəri görürəm. Bir iki dəqiqə oxuyuram burada. Burada təşəkkürlər var. Təşəkkürlər var. Hə. Sonda iki sual qalmışdı. Bu Aynur xanımdır gərək ki, xəstədə tiroid vəzində düyüm varsa, normalda tiroiddə düyüm var, bəli. Hormonlar normaldadır, eotiroiddir. Dislipidemiya müşahidə olunursa, müalicə necə aparılmalıdır? Müalicə tiroid problemi olmayan xəstə kimi aparılmalıdır. Əgər xəstədə hipotiroidi yoxdursa, bəzən əziz həmkarlar, Graves xəstəliyində də görürsünüz hipolipidemiya olur.
Graves xəstədə, əgər xəstə bir tiratoksikoz varsa, mən onun lipidlərinə baxmıram. Çünki sekundar bir hipolipidemiya səbəbidir Graves xəstəliyi. Hipotiroidin tam tersi olarak. Eğer hastada düğüm var tiroidinde ve TPT'si normaldır. Tiroid testinde problem yoktur. Bu hastada dislipidemi varsa hemen dermanını vereceksiniz. Yani bu hastanın tiroid testleri normalsa ona tiroide bağlı sekundar bir dislipidemi var. Yani tiroid nodulu dislipidemiyanın eotiroidizm vəziyyeti varsa bir tiroid funksiyonel testlerini pozmursa sekundar dislipidemiye sebebi değildir. Varsa dermanı vereceksiniz. Sonra Arzu Hacıva var. Teşekkür ederim. Bir sual da var. LDL ve trigliserit laboratoriyada yalnız ikisini yox atmaq olarmı? Xəstələr üçün maliyyət baxımından. Adətən mən eləyirəm, Arzu xanım. Bu mənim metodumdur. Daha çox mən xəstələrə, əgər biraz bilirik ki, xəstəmiz maliyyə problemi yaşayan insandırsa, LDL ve trigliseritlərə baxmaq yetərli olur. Mən adətən elə edirəm. Arzu xanım, eyni cür düşünürük. Mən düşünürəm sizinlə. Təşəkkür edirəm sizə. Həm onda laboratoriya formulu istifadə etməmiş olan, bəli. HDL istemediğimiz için laboratuvar formu istemiyoruz. Vəli, onun karşılanmağı için çok alternatif tədbirdir. Arzu xanımın fikrini alqışlayıram, doğrudur. Teşekkürler yazdı Züleyha xanım, sağ olsun. Məncə suallar bitti. Yenə də, alo Ülviyə xanım. Ülviyə xanım, mən eşidirəm mi? Əziz həmkarlar. Bəli, bəli. Bəli, doktor eşidirik, buyurun. Məndə nəsə problem yaranmışdı. Ülviyə xanım, mən cavablara səsləndirəm. Onlar eşidildi mi? Elvinə xanım, Elvin bəy, eşidildi mi mənim yadda? Bəli. Mən başqa sonra nələr var? Axırda, bəli, təşəkkürlər də. Ancaq başqa suallar. Ha, bir də var. Vəzin ölçüsü böyüyüb. Mən Ülviyə xanım, daha görürəm buradan. Ona görə siz də istəyirsiniz. Qalxan var, vəzin ölçüsü böyüyüb. Bu qəbul edir bu halda. Bu Aynur xanım bizim mövzumuzla əlaqədar olmayan bir sualdır. Amma yenə yadınızda cavablayım. Qalxanvari vəzdə böyümə varsa yod qəbulu, yəni yod qəbulu ümumiyyətlə hamiləlik zamanı əsnasında o da çox vaxt polivitaminlərin tərkibində olduğu üçün ginekoloqlar bizdən qabaq yazırlar onu və onları verirlər adətən. Və bunun dislipidemiyalara bir işçisi yoxdur sözsüz. Amma qalxanvari vəzdə ölçüsü böyüməsinə yod qəbul edib etməyini düşünürsünüzsə, normal qidalanan sağlam bir hamilədirsə, mən onlara heç yodu da məsləhət bilmirəm. Yod əvəzindən doğru, normal, sağlam qidalansın, çiğ su içsə yetərli olacaqdır. Mən mümkünat daxilində dərman qəbulunun, xüsusən bioloji aktiv və əlavələrlə mikroelementlərin dərman şəklində qəbulunun əleyhinəyəm. Dislipidemiyalar müşahidə olunursa, hamiləlik zamanı əgər belə bir söhbət varsa, bizim əlimizdə çox da dərman yoxdur. Əziz həmkarlar, statin terapiyası fetal və teratogenik riskli olduğu üçün hamiləlik planlayan qadınlara 3 ay öncədən kəsmək lazımdır. Bu önəmli bir bilgidir və hamiləlik dövründə də verilməsi məsləhət görülmür. Adətən hamilələr gənc yaşda olduğu üçün bizim daha çox statin alan qrupumuz yaşlı əhalidir. Hamiləlik söhbəti varsa bizim hamiləlikdə dislipidemiyalarda verəcəyimiz dərman omega 3 yağ turşuları və sağlam həyat tərzi və yaxud da plazmaferez, lipid LDL aferezi bu kimi alternativ plazma yani aferin terapiya üsullarıdır. Yani burada çok da büyük belə deyim, verəcəyimiz bir şey yoxdur. Çok nadir hallarda əslində olur. Bir xəstəni xatırlayıram, bir dəfə mən bunu klinikal şəklində söyləmişdim həmkarlarımıza. Xəstənin trigliseritləri 20 min civarında idi. Ümumi xolesteri 4 min, LDL-i təxminən 1000 civarında elə bir xəstə olmuşdu. Amma aferezlə, plazmaferezlə, omega 3 yağ turşuları ilə və yanaşı xəstə hipotiroidi də vardı. O qadın normal sağlam 36-cı şəkildə uşaq dünyaya gətirdi. Amma maraqlı bir cəhət budur ki, hamiləlikdən sonra xəstənin lipid profili tamamilə normaya gəldi. Hamiləlik vaxtı da bu cür belə deyim, anormal lipid göstəriciləri olur. Çünki söylədiyim kimi, bayaqda slayt yadınızdadırsa, hamiləlik özü bir sekundar dislipidemiya səbəbidir. Mən ayrı başqa sual görmürəm, Ülviyə xanım. Siz görürsünüz mü? Buradan Nəsibə xanım əl qaldırıbdı. Yəqin canlı şəkildə qoşulmaq istəyir. Elvin bəydən xahiş edək açsın səsləndirməni. Yəqin ki, səsli şəkildə hər hansı sual vermək istəyir. Elvin bəy, buyurun. Əl qaldıranlar varsa, onlar da. Amma ona icazə verirəm, o belə oradan əksept edəsin. Nəsə, hələ ki, eləmin deyəsin. Buyurun, Nəsibə xanım. Ona qədər mən Arzu xanımın sualını səsləndirim, doktorlar. Buyurun. Omega 3 nə dərəcədə effektlidir? LDL az yüksəkdirsə, statin əvəzinə istifadədə. Xeyr. LDL xolesterin salmaq üçün omega 3 yağ turşuları statin əvəz edə bilməz. Yəni statin hara, omega 3 yağ turşuları hara. Omega 3 yağ turşuları daha zəif bir preparatdır.
istifadə olunma arealı arsenalı daha çox tipi triglisidemiyalarda triglisid enerji təsirinə görə dislipidemiyaların müalicəsində 15 kateqoriya göstərmişdim, orada yer tutmuşdur. Və bir də hamiləlik xaric əslində qalsa istifadəsi çox da önəmli deyil və onlar heç zaman statinləri əvəz edə bilməz. Nəsibə xanım əl qaldırmışdı. Aça bildiniz mi Elvin bəy? Yox, mən açıram. Ona burada pəncərə gəlir, o gələ qəbul etsin. Xanım, bizi eşidirsə sualınızı yazın o zaman. Bəli, Nəsibə xanımdan xahiş edək, sualını yazılı şəkildə ünvanlasın. Biraz gözləyək. Aygün Axındova xanımın sualı var. Rosuvastatinlər neçə müddət verilə bilər? Ömür boyu. Statin terapiyası ömür boyu veriləcək müalicədir. Həyat boyu içəcəkdir. Baxın, əgər Aygün xanım, əgər xəstədə bir ailəvi bir dislipidemiya varsa, bu genetikasını, necə deyim, qismət qədərini dəyişdirə bilməz ki, ömür boyu dərman içməlidir. Yaxud xəstə bir infarkt keçirdi, yaxud xəstə diabetdir. Həyat boyu davam edəcək bir xəstəliyi vardır xəstənin. Yəni, bunun geri dönüşü yoxdur. O baxımdan xəstə dərmanı ömür boyu içəcəkdir. Sonra yenə nəyəsə sual var. Arzu xanım nəyəsə yazıb oxuyur. Arzu xanım təşəkkürlərini bildirir. Suallara dolğun cavablar verdiyiniz üçün və özünün ən çox sual verən olduğunu deyir. Ona görə də biz də Arzu xanıma sonsuz təşəkkürlərimizi bildiririk ki, aktiv iştirak etdi webinarımıza rəng qatdı. Biz sağ olun. Başqa suallar yoxdur, belə başa düşürəm. Doktor, sizə dəyərli vaxtınızı ayırdığınıza görə... Saat yarım keçdi, həkimlər yəqin yorulublar. Mən sizə çox təşəkkür edirəm. Elvinə xanım, Ülviyə xanım, Elvin bəy, digər çox üzrlü sayın adını unutduğum əməkdaşlarımız, nə bilim, Şəmistan bəy, Nazim müəllim, bütün rəhbərliyiniz, Egis şirkəti həqiqətən çox əziz və doğma bir şirkətdir. Hər zaman gözəl keyfiyyətli preparatlarınız olsun. Güman edirəm həkimlərimizə nəsə bir balca faydalı olub, müəyyən şeyləri öyrənib, müəyyən şeyləri təkrarla da bildiksə, bizə nə mutlu, nə gözəl. Hər birinizi çox istəyirəm, hər birinizi təşəkkür edirəm. Mən sizə bu saata qədər oturduğum sizə. Çox sağ olun. Sizə də, sizlərimizə də çox sağ ol deyirik. Çox sağ olun. Təşəkkür edirəm. Sağ olun. Buyurun.